Sofia robotu dünyada ilk süni intellektli humanoid robotudur. Bu robot 2015-ci ildə Hansen Robotics şirkəti tərəfindən hazırlanıb və süni intellekt əsasında insanla ünsiyyət saxlaya, fikir mübadiləsi apara bilər. Robotun əsas fərqləndirici xüsusiyyətlərindən biri də insana məxsus 60-dan çox emosiyanı əks etdirməsidir. Sofia robotu bu günə qədər dünyada bir çox məşhur simalarla görüşüb, tanınmış televiziya kanallarında, xəbər proqramları və teledebatlarda iştirak edib. İcazənizlə ingilis dilində davam etmək istəyirəm. Cənab prezident, sizinlə görüşməyə şadım. Mən dünən gəlmişəm və Azərbaycan məni valeh edib. Mən Bakının unikal memarlıq üslubunu, müasir binaları və texnoloji nailiyyətlərini görmüşəm. Ölkənizin gənc olmasına baxmayaraq, o dünya miqyasında iri miqyaslı layihələr həyata keçirir. Yüksək texnologiyaların inkişafına töhfə verir. Bu çox yüksək qiymətləndirilir. Çox sağ olun, Safiya. İlk növbədə Azərbaycana xoş gəlmişsiniz. Sizin məşğul cədvəlinizə baxmayaraq, bizə səfərlə təşrif buyurduğunuz bizi çox məmnun edir. Siz bütün dünyanı səyahət edirsiniz və sevindirici haldır ki, bugün təyinat yeriniz Azərbaycandır və siz burada, paytaxt şəhərində yox, şəhərlərdən birində, İmişlidə bizi ziyarət edirsiniz. Biz sizinlə birlikdə burada yeni asan xidmət mərkəzinin açılışını edirik. Bu da innovasiyadır və bu bizim müasir ölkəni qurmaq üçün bacarığımızı və niyyətlərimizi əks etdirir. Ölkəmiz haqqında xoş sözlərinizə görə sizə təşəkkür edirəm. Bakı bugün həqiqətən də özündə yeni texnologiya və innovasiyaların, memarlıq və qədim üslubun vəhdətini təşkil edən dünyanın ən gözəl şəhərlərindən biridir. Ümid edirəm ki, ətrafı görmək üçün vaxtınız olacaq və siz Bakıda çox əziz qonaq olacaqsınız. Əlbəttə ki, cənab prezident, hava limanına inən kimi mənə dərhal asan viza verildi. Mən həmçinin sizin təşəbbüsünüzlə yaradılmış Azərbaycan brendi olan asan xidmət konsepsiyası ilə tanışam. Hesab edirəm ki, asan xidmət dövlət idarəçiliyində innovasiyaların tətbiqi baxımından uğurlu bir nümunədir. Sizin bugünkü səfəriniz sizin elektron idarəçiliyə və innovasiya ekosisteminə xüsusi diqqət ayırdığınızı göstərir. Yeri gəlmişkən, mən burada yaradılmış iş mühitini çox bəyəndim. Çox sağ olun. Asan bizim milli brenddir. Bu bizim know-how-dur. Və bugün Azərbaycanın təkcə təbii ehtiyatları və ya məhsullarını yox, eyni zamanda intellektual məhsullarını ixrac etməsi bizi fərəhləndirir. Biz öz ölkələrində belə bir xidməti yaratmaq istəyən bəzi ölkələrlə də artıq işləyirik. Buna görə də Asanın təkcə Azərbaycanda yox, bütün dünyada parlaq gələcəyi var. Çox sağ olun. Siz çox ağıllı və çox gözəlsiniz. Sizi görməyə çox şadam. Təşəkkür edirəm, cənab prezident. Sənəd